Investas Investor şirkəti sizi salamlar. Dünya maliyyə bazarlarında Brexit səs verməsindən sonra 7-ci gündür ki, qeyri-müəyyənlik davam edir. Avropa Birliyi parlamentində isə 27 dövlət nümayəndələrinin müzakirələrindən sonra Böyük Britaniyanın istifasını Brüsselə təqdim etməsi üçün sentyabr ayına kimi vaxt verilib. Beləliklə, hələ ki sentyabr ayına kimi bu mövzu ətrafında qeyri-müəyyənliyin davam edə biləcəyi gözlənilir. Eyni zamanda Şotlandiyanın Avropa Birliyində qalmaq fikri ilə bağlı səsləndirdiyi münasibəti də Böyük Britaniyanın tərkibində parçalanma risklərini də artırır. Valyuta birjalarında isə avronun qiyməti bahalaşmaqda davam edir. Belə ki, 1 dolar 11 sentdən qismən baha təklif edilən avronun dollara nisbətən qiyməti 1 dolar 9 sentin üzərində möhkəmlənməyə davam edərsə, 1 dolar 11.80 və 1 dolar 13.50 sentə kimi bahalaşa biləcəyi proqnozlaşdırılır. Funtun da dollara nisbətən qiyməti bahalaşmaqda davam edir. Belə ki, 1 dolar 35 sentə kimi bahalaşan funtun dollara nisbətən qiyməti 1 dolar 31.19 sentin üzərində qaldıqca 1 dolar 42.82 sentə kimi bahalaşa biləcəyi gözlənilir. Türkiyədə baş verən terror hadisəsindən sonra Türkiyə maliyyə bazarlarında bunun əks təsiri müşahidə edilməyib. Belə ki, 2 lirə 90 kuruşdan qismən ucuz ticarət edilən dolların Türk lirəsinə nisbətən qiyməti 3 lirənin altında qalmağa davam edərsə, 2 lirə 85 kuruşa kimi ucuzlaşa biləcəyi, yəni Türk lirəsinin daha da bahalaşa biləcəyi gözlənilir. MTB birjalarında isə qızılın 1 unsiya qiyməti 1305 dollardan 1327 dollara kimi bahalaşdıqdan sonra maliyyə bazarlarında qismən müsbət əhval-ruhiyyə fonunda qiymətlərin yenidən ucuzlaşdığının şahidi oluruq. Belə ki, qızılın 1 unsiya qiyməti 1327 dolların altında qalmağa davam edərsə, 1305-1275 sentə kimi ucuzlaşa biləcəyi gözlənilir. Enerji bazarlarında isə neftin 1 barrel qiyməti yenidən təqribən 51 dollara kimi bahalaşıb. Amerikan Kommersiya məqsədli neft ehtiyatlarının may ayının əvvəlindən etibarən azalmağa başlaması neft qiymətlərinin bahalaşmasına təsir edir. Belə ki, cari həftə ərzində 46 dollar 68 sentdən 50 dollar 95 sentə kimi 9%-dən çox bağlaşan Avropan Brent markalı neftin 1 barrel qiymətinin bugün qismən 49-30 sentə kimi ucuzlaşa biləcəyi gözlənilir. Yəni, korreksiyası gözlənilir. Bugün maliyyə bazarlarında önəmli iqtisadi məlumatlar da açıqlanacaq. Bunlar Türkiyənin xarici ticarət dövriyyəsi, Almaniyanın məşğulluq səviyyəsində dəyişiklik və Böyük Britaniyanın birinci rübi üzrə və Kanadanın aprel ayı üzrə iqtisadi inkişaf səviyyələri və Avrozonanın inflyasiya səviyyəsi ilə bağlı göstəricilərdir. Investas Investor şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.